Salam əziz həmvətənlərim, Azərbaycan xalqı. Hamınızı salamlayıram. İnternet zəif olduğu üçün bu videonu paylaşmaqda gecikdim, üzrünü sayın. Əziz həmvətənlərim, 1-ci Qarabağ müharibəsinin qaziləri, 2-ci Qarabağ müharibəsinin qaziləri, Azərbaycan ordusu, xalqımız, əskərlərimiz, sizin hamınızı Qəlbə günü münasibəti ilə təbrik edirəm. Bizə bu sevinci, bu şad xəbəri yaşatdığınız üçün sizə təşəkkür edirəm. Şəhidlərimizin qisasını aldığınız üçün sizə minnətdarım. Azərbaycanın iki doğulları. Nə yaxşı ki varsınız. Yaşasın Azərbaycan ordusu. Yaşasın Ali Baş Komandan İlham Əliyev. Yaşasın Azərbaycan. Ən kritik vəziyyətdə özünə hörmət saxlamalıdır. Onsuz da Paşinyan bunu imzalayacaq. Biz onu məcbur etdik. Ancaq onu hansısa bağlı bir yerdə, qapalı bir yerdə, kameralardan uzaq bir yerdə, qorxaqcasına, namərcəsinə imzalayacaq. Öz xoşu ilə bunu imzalamır. Bunun hesabına imzalayır. Dəmir yumruğun hesabına. Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan? Deyəsən, bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayla. Rəqs eləyirdi. Nə oldu bəs status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Qarabağ Azərbaycandır. Qarabağ həmişə Azərbaycanın olub və həmişə də Azərbaycan olacaq. Bu sevinç hisslərini, bu fəxr hissini bizə yaşatdığınız üçün Azərbaycan ordusu, Ali Baş Komandan, sizə minnətdarıq. Şəhidlərimizin qanı canı hesabına qazanılan bu qələbə üçün şəhidlərimizin ruhuna dua edirik. Ruhunuz şad olsun. Qələbəmiz mübarək olsun. Allaha şükür olsun.